Salam kızlar, salam. Sabahınız xeyir olsun. Gününüz xeyirli uğurlu açılsın inşallah kızlar. Necəsiz inşallah yaxşı olasız. Elhamdülillah biz de yaxşıyıq. Səhər yuxudan durduq. Günümüzə başlayırıq Allahın izniyle. Gördüğünüz kimi buraları boşaltmışam. Taxtaları götürdüm, setkanı da götürdüm. Belə daha yaxşı oldu. Bir müddət belə saxlayacağım. Gözüm ta ki yorulana kimi. Uşaqlar hazırlaşırlar. Bugünlər inşallah oğlum da dərsə başlayır. Və biz günümüzə başlayırıq. Uşaqların da çay qoydum dəmə. Çayını, yeməklərini verim. Onlar geçsinler. Biz də başlayaq işimizə, gücümüzə. Günler uşağın pastellerinin hamısını geçirdim öz otağına. Yavaş yavaş başlayayım qonaq otağını yığışdırmağa. Dünənlərdəki heç bir video çəkə bilmədim. Niyə video çəkə bilmədim? Əhmədidə yaşayanlar biləcək ki, dünənləri səhər saat 10-dan axşam saat 7-8-ə işləmişə kimi suyumuz gəlməyib. Heç bir şey eləyə bilməmişəm. Həddindən artıq Allah heç kəsi susuz eləməsin. Siz buraları görsəydiniz, bütün hər yer qab-qacaq idi, qab-qacağın içərisində idi, mətbəxə keçə bilmirdim, nə yeməyi pişirə bilirdim, nə bir şey, heç bir şey eləyə bilməmişdim. Elə su gələn kimi düşmüşdüm qabların canına, elə bütün günü qabları yudum, axşam saat 12 idi ki, başımı qoydum, yatdım. Dünənə biraz tez yatdım, indi uşaqlar geçsinlər. Mən özümə geçen içində bir dənə kofi dəmləyərəm, çoxdan da kofi dəmləmirdim. Biraz kofi içim, ondan sonraki səhər yeməyimizi hazırlayarıq. Kofi de yavaş yavaş kaynamaya başlayır. Hey kızlar, siz ne inirsiniz? Necəsiniz? Günümüz necə geçir? Ne işle məşğul olursunuz? Görüm, əgər mümkün olsa günleri çıxım. Ürəyim partlayır, daha evde oturmaqdan birtəhər oldum. Kızlar, kofini de içtim, geçen getdim, bir res paltar yığdım, geldim bir qurtum kofi içtim. Bax, beləncə paltarlar da yığdım, kofimi de içtim, isinə paltarları yığdım. İndi isə gəlin, yer küləsi hazırlayayım. Balaca qab götürdüm bu dəfə. Biraz oldu, bəsdir. Bunun içərisinə bir balaca su. Qatıq da istəyirəm, fikirləşirəm. Qatıq görsəm, töksəm necə olacaq? Yəni, suyun əvəzinə qatıq döküm. Amma bilmirəm, onda necə olacaq? Yiyə biləcəm, yiyə bilməyəcəm. Məncə, qatıq lap yaxşıdır. Səhər yeməyimi şişsin, gidək uşağın otağına, oğlunun otağına gidək, baxaq görək nə vəziyyətdədir oralar. Bu da uşaqların otağı.
İndi buraları gerek her yeri tertemiz eliyim. Əsas odaki paltar yoxdur. Deməli kızlar birinci pastelleri götürüm, yığım. Oğlumun pastelini birinci dəyişim. Kravatını çəkim, arxa hissəsini silim, xlorluyum. Sonra buraları düzəliş eliyim. Ondan sonra hamısını tertemiz eləyəndən sonra kızımın kravatını döşeğini getirim, düzüm pastelini də dəyişim.
Qızlar saat artıq 12-nin yarısıdır. İndi elə bitirdim. Hər yeri tozunu sildim. Kravatların altını sildim. Domestesla sonra buraları, bütün divarları hamısını uksusla sildim. Buraları da hazırladığım o qarşım var. Möcüzə qarşım adını qoymuşam. Onlarla, onunla sildim. Burada sizə divarı göstərmək istəyirəm. Uksus, əvvəlcə uksusla sildim, batırdım. Sonra qabın içərisinə tökdüm. Biraz, hardasa bir yarım stakan su, yarım butulka uksustan tökdüm. Bir də biraz qab mayəsindən tökdüm. Bax, belə təmizləndi. Heç olmasa azmaz da olsa biraz da təmiz oldu. Amma onu deyim ki, boğuldum. Bütün o uksusun iyi, bütün boğazımı işləmişdi. Amma nəticədə təmiz divar oldu. Düzdür, lap belə də təmiz olmasa da yenə də bir təmizləndi. Düzdür, buranı deyəcəksiniz ki, indiyənə kimi silməmsən, silmişəm qızlar. Amma domestesdən silmişəm. Amma domestesdən silsəm də belə bu dərəcədə təmizlənməmişdi. Bax belə, buralarda otaq təmiz oldu. Artıq Nəzim də otağına keçə bilər. Bunları yığışdırdım. Tam yığışdırmamışam. Bizim otağının pəncərəsini sildim. Uşaqların otağını tam yığışdırdım. Bizim otağının pəncərəsini, polların pulisosladım. Sonra matrasın üstünü pulisosladım. Polu sildim. Bir də qonaq otağını pulisosladım. Kuxunanı hələ pulisoslamamışam. Qablar da yığılıb. Burada oğlum gəldi. Yeməyini yedi. Yoldaşım da bazarlıq elədi. Nə aldı? Onu göstərim sizə. Belə bir duru yağ aldı. İndi birazdan sizinlə birlikdə düşəcək. Çünki qab yuyan pastam hamısı qutarıb. Qreçka götürür. Yəni bravodan. 2 dənə qreçka götürür. Yox, 3 dənə qreçkadır. Və soyuq iç salatı alıb. İndi soyuqdan iç salatdan geçişək. Bir dənə qovurma eləyəcəm. Qızlar, axşam yeməyim də hazırdır. Ciyər qovurması artıq hazırdır. Biraz da bir 5 dəqiqə də qalsın, tam hazır olacaq. Gecə saat 11-də gəldim, oturdum. Paltarlar yoldu, çıxartdım, orada bankalar vardı, onları da gəri yuxarı qoyum. Gəldim, oturdum burada, əslində bünləri istirdim, piroq eləyim, amma piroq eləməyə halım yoxdur. Çünki bünləri həddindən artıq çox işlədim, biraz yemək də elədim. Ona görə gəldim, oturdum, indi dedim piroq da eləsəm, çünki orada çörəyin xəmirində qoymuşam. Çörəyin xəmini az qalıb qalxmağa, onu qoyacam duxovqaya. Dedim, çörəyi də pişsə, piroq da pişsə, amma yəni ki, vaxt gedəcək də, yenə çəkəcək, gecəyə kimi. Sabah da Nəzrin dərsə getməyəcək. İnşallah sabahları Nəzrinlə sərsər çıxarıq, poliklinikaya getmək lazımdır. Həkimlərdən məktəb istəyib, həkimlərdən keçmək lazımdır. Ona görə bünni piroqu saxladım. Dəcə bilməm. Orada görərsiz, hazır qoymuşam. Qabı, yağı, hər şey qatıq zadı, hamısını qoymuşam. İndi ki, qatıq, bir stakan qatıq içəcəm içərisində, pul biber tökəcəm. Gün orta nə yedim? Gün orta çox az qovurmadan yedim, bir balaca belənçinə. Gün orta dedim ki, gün orta biraz yeyim, heç olmasa nəsə yemək getsin qarnıma. Amma səhər-səhər o gerkulesdən qatıq mənə çox ləzzətlədi. Heç mən bilməzdim ki, qatıqla gerkules elə dadda alınar. Sabahlarda özüm üçün ondan hazırlayaram. Sabahda ondan hazırlayaram. Bir də gedib gələndən sonra baxım görüm, ev üçün nə yemək pişirirəm. Bax, belə qızlar, burada mən sizinlə sağollaşım. Sizinlə sağollaşım ki, gedim videonu montajlayım. İnşallah ki, videonu da sevərək bəyəndiniz. Onun üzünə yaxşı baxın qızlar.
günler hava yaxşıydı. İnşallah sabah da böyle hava olar. İnşallah sabahları kismet olsa yine görüşürüz. Yine videolar görüm ne çekirəm sizler için. Sizlerle paylaşaram. Geceniz xeyrə qalsın. Hələlik.